Şey, video kəsildi. Odun artıracaqdım göz zəhrimarı. Bangladeşlilər ha, bunlardan bir iti gəlir köpək oğludur ki, özlərindən olsa müsəlmandılar. Köpək oğludur, hinduşka iyi gəlir bu köpək uşağından. Özü o səhər-səhər hindən təzə çıxardırsan, o hinduşkalar, toyuqlar beləsinə qənət zad vura-vura şey eləyirlər. O iylərinin, qoxularının çox olan vaxtında. Bax, onlara oxşayır köpək uşağı, onların iyi gəlir bunlardan. Rubaşkalar, rubaşkalar neçədir? 35 dirhəm hardasa, oy da vur 24-ə. Həm 9 rubl zad eləyir də. İndi 29 hardasa nəm 800-900 rubla uşaqlar üçün. Nə bilim, biraz böyükləri üçün. İndi hicablı manikenlər. Nəysə. Köpəyin qızını da bura qoyublar. Lövtəli. Saatlar, zatlar qardaş. Smешно cena da bu. Sizin smешno cena boydana şeydir. İçində bank da var. Pakistanlılar, Hindlilər, Bangladeşlər, nə bilim cürbəcür neqerlər, meqerlər gəlib oradan pul zat göndərirlər. Televizor zat da satırlar, fikir verirsən. DVD, televizor, nə duxovka, muxovka, hər şey satırlar. Bu tanıyarsan bu deyə bu reklamda olanı. Tanıyarsan sən cavanlığındır. Kinolarına baxmamış olmazsan. Nəsə bu xaraba qalmışdan çıxa bilsəydim. Uşaq oyuncağı 18 dirhəm. O da var 23-ə zada da 24-ə. Neçədən də dirhəm. Udlenitel-də satılır özü moşni şeydə 52 dirhəmə, hardasa 1200-1300 rubla. Bu nədir qardaş? 40 dirhəmə. Həm oxuyur, həm oynayır, həm yanır. Nəysə. Gedə bir deyim. Börənə bükülübdür bu yayın cırhacırında, bayırda 50 dərəcə isti var, zalim uşağı. Yanıb bişir istidən. Hə, bu ikinci mərtəbədə. Birinci mərtəbədə düşəndə bir də produktov mağazindir da. Hər şey var. Erkəyi, dişisi, bürünəni də var, bürünməyəni də var. İndi bayıra çıxacam, göstərəcəm. Burada biraz kurs aşağı idi, gəlmişdim. Dollar alam, kişinin oğlu göyə alacaqdı, o da ala bilmədim. Dedi, dollar qurtarıb. Hə. İndi bayıra çıxacam. Xaraba deyə konkret. Bayırda bu dəqiqə 42-43 dərəcə isti var axşam saat. 7-də də demək olar saat. Bişir istidən. Ha, burada bayırda 43 dərəcədirsə, burada bu sacın qırağında, təndirin qırağında Allah bilir 70 dərəcə isti var. Bu bədbəxt uşağı burada vəbşi bişirlər, ölürlər. Bura bax. Harda anasının nəmcəyin kəsən var buradadır. Bu da pul dilənlər, özüm dilənləm zalim oğlanın qızı. Və məscid. Bura mən yaşayan yerdə şükür Allaha. Burada mən dəli olardım. Burada adamın başını kəsərlər. Dalına da başını soxarlar. Köpək xəbəri olmaz. Xaraba deyil bura. Mən yaşayan yer o deyil, o tərəfdir. Bu kameraya düşmür. Aralıda uzun binalar var onun yanındadır. Buna bax, kişi, bura xarabadır. Belə Dubay görmüsən? Dubay deyəndə camaat deyir ki, davay, Dubayda. Xurma da dəyib özü, bal kimi xurmadır. Mirasa qalmış o qədər yuxarıda bitir ki, çıxmaq da olmur. Yarpağı da qara tikan kimidir, adama batanda adamın canı cız eləyir. Buna bax, buna bax. Haranın anasının əmzəyin kəsəni var buradadır. Rusiyatdan nə var bilirsən, Tacikdir, Özbəkdir, nə bilim. Bir də Rusiyada yaşayan xalqların nümayəndələri ermənisiz adı. Burada hər millətdən var. Dünyada 1000 dənə millət varsa, dünyada 206 dənə dövlət var, səhv eləmirəmsə, 206 dövlətdə də yəqin ki, minlərlə millət var. Köpək uşağı burada satırlar. Dubay polisi heç bura girməyə qorxur. Buna bax, zibil. Görsən, nə qədər nə zibil, burada maşın getdi. Fikir versən, nə qədər zibil var bardurun arxasında. Bunlarda dəhşət çox, bax, beləsinə Toyota, Mitsubishi var. Arxası pick-up olan, görsən, 1, 2, dəhşət çoxdur. Sabahları müharibə başlasa, üstünə bir dənə pulemyot qoyurlar, TŞK qoyub, Nissan'dır, deyə, doludur bunlarda. Olurlar terrorist. Buna bax, ha, heç özüm buralara gəlib görməmişdim. Bura nətər yerdir. Burada da köpək da adam başına pislik gətirərlər. Bir köpək xəbəri olmaz. Nəsə, o çox o tərəfə getməyib. Gedərəm, həqiqi başıma pislik zət gətirərlər. Zəhqutun azizlər köpək uşağı. Gedim avtobusa stayankası tərəfə. Buna bax, buna bax. Qumda ki, bura qumu heç kim gətirib tökmür. Bura qumdur, bura səhradır, səhranın üstündə bax. Bu gördüyün, görmədiyin, nə bilim, nə var, nə yox, hamısın burada qumun üstündə, səhranın üstündə tikiblər. Buna bax ki. Gəlib elə yerə çıxmışam, köpək da. Buna bax. Dubay deyəndə gözünüz kəllözə çıxır ki, ətdə, davay. Dubay. Bir də Dubayın bu görünməyən tərəflərini çəkib göndərirəm, göstərirəm. Baxan şoka düşsün, baxan şoka düşür. Buna bax, yol qırağında şey satırlar. Bu Pakistanlılar, Bangladeşlilər, nə bilim, bu Əfqanlar, zatlar. Bir də Filippin qızları. Köpək qızı pis şeydir. Gəldim, gənə harasa girdim. Bunlar bir mındar şeydilər, köpək. Görürsən ki, yolun ortasında bir də gördün, şalvarın çəkdi aşağı. Yox, əstəğfurullah, yaxşı, yolun qırağında. Şalvarın çəkdi aşağı, başladı siçməyə, işəməyə. Gözdə oturub siçib işəyirlər. 5 metr oynanda da görürsən ki, kimsə sat çörəyi bişirir, nə bilim, təndir çörəyi bişirir. Buralar xarabadır, burada polis molissə fikir verirsən, yoxdur. Polisin də duxu çatmır gəlib bura girməyə. Buna bax. İndi qumdur da. Hara baxırsan da qumdur. Köpək ayaqqabımın içi, ayağım, şəpimin içi dolub qumla. Mən hara gəldim, girdim, sən bilməsən. Başqa səhnələri çəkib göndərim, göstərim. Yəni, bir də bu çəkib göndərdiyim, göstərdiyim, indi göstərəcəyim, göndərəcəyim şeylərdən sonra bax da indi. Birdən kimsə çaşıb, desə Dubaya gəlirəm, belə-belə şeyləri göstərcinən, görcünən heç gəlmək istəyəcək ya yox. Dubayın o biraz ortaları da hansı ki, bir-iki ay mən özüm orada yaşadım, indi biraz qırağa çəkilmişəm. Kirayət turam ayı 4000 dirhəmə Rus pulu ilə hardasa 90 min rubl, bir 10 min rubl da öyle yerindən kommunal gəlir. 100 min rubla bir otaqlı it günündə ev tuturam, yaşayıram. Özü ac başım, dic başımdır da. Buna bax. Tumışla, yupqu ilə zadla gəzirlər. Buna bax, çöp uşağı. Mən hara gəlib girdim? Bunlar ateşgah kimidirlər. Bunları görəndən sonra deyirsən ki, özbəklər, taciklər yaxşı təmiz şeylər imiş. Onlar da bir zibil deyil, onlar da mındarçıdırlar. Bir dəfə bişirdəkləri yağda görürsən ki, 3 ay yemək bişirirlər, içində tarakan da girir, bölür. Boy da qızardıb basışdırırlar. Pulonla, mulonla. Özü bunlar onlardan da betərdir. Bunları görəndən sonra deyirsən ha da. Özbək, tacik bunlardan şeymiş. Bir də işçiləri aparıb gətirən avtobus. Nəysə, telefonla çox danışdım, danışdım, danışdım. İtib eləyəcəm buralarda canım üçün. Dubai özü zırı şəhərdir ha. Bəlkə Moskva boydan abi, yolun qırağında kimsə sok şey eləyib, suyunu çıxardıb satır. Layman. Limon kimi şeydir. Şirəsini çıxardıb satır. Özü bir köpəklə şirəsi döyür, tumtuş. Zəqqutun kimi onun nəyini alıb içirlər pəhə-pəhlə. Gənə soğuqsa da olsa deyərsən, hə. Yol qırağı pərakəndə satışdır. O Bakıda 20 yanvardakı zatdakı metrodan çıxırsan, satırlar. Hə, qarpız satırlar. Bu il qarpız yeməmişəm, nə qarpız alım, basışdırım. Şey də iyi gəlir o. Nəysə sonra. Bangladeşliləri görən kimi heç az tanımaq olar. Görürsən, saqqalları bunların şey rəydə, aranjı rəydədir. Burada qarpız zat dəhşət bahalıdır. Bir də indi dilimləyib satırlar, adamın tamaha düşdü. Özü mındarca şeylərdir o Bangladeşlilər zatlar əllərin götlərinin deşiyi ilə vurub sonra görürsən ki, nə bilim, çaya soxdu, nə bilim, qarpıza dəydi, nəyə dəydi. Əl-Fuddam Staff Accommodation, nəysə. Ona görə alıb yemədim o qarpızı, öz tamamı qaldı. Hə, burada bütün qarpız hardasa bir, belə deyək də 10 kiloluq qarpız. Burada yoxdursa öyle yerindən bir 3000 rubl oldu. Yoxdursa ha. Xaraba dəhşət baha deyə bura. Burada bir şey başa düşmürəm ki, burada xurma, xurmada Allahın bu oruc açıb yediyin xurma, çayla içdiyin xurma. Burada Moskvadan bəlkə 3 dəfə, 5 dəfə bahadır. Halbuki xurma deyə hara baxırsan, bizim öyün yanında zibil kimi tökülübdür, camaat təpili bu üzə keçir, bu üzə keçir. Lavaş kimi yerə yayılıbdır. Mirassa ağacın təpəsindədir, çıxmaq da olmur, yarpağı da tikan kimi deyək demişdim. Əl-Pathan restoran. Parakəndə satışdır, çox oğludur. Burada metro zad yaxında yoxdur, özü Bakıdakı metro çıxışlarında pərakəndə satırlar ha. Elə bir şeydir. Yağdan yoxdursa bəlkə 1 kilometrdən yuxarı yol gəlmişəm də ölü yerindən Astanovkaya gedirəm. Burada polis molis deyilən şey görmüsən? Yox. Niyə? Polisin də duxu çatıb bura girmir. Vay Allah. Belə-belə işlər, buna bax. Qumdur da, hara baxırsan qumdur, xaraba. Gündəki gün burada peşən burya olur. Qum fırtınası. Nətər deyim, Baxırsan ki, köpək da adamın təpəsindən dırnağına kimi şey olur, qum olur. Külək vurur. Öyün Allah göstərməsin, qapısının pəncərəsini açıq qoysan, gəlib gərək lapatka ilə yığıb atasan bir həftə sonra qumu. Özü fikir verirsənsə dəhşət yaşıllıqdır. Hər yer ha, hər yer. Hər yerdə ağac əkirlər, özü də qəşəng də qədrinə qalırlar, qəşəng də baxırlar. De Pakistanlılar da oturublar Bangladeşlilər. Bu çox hoşlanmışı sifətlərindən tanıyıram. De yaşıl çəmənlikdə oturublar, kayf tuturlar. Astanovka haradaydı? Astanovka o tərəfdə yolun o üzündə o mənə lazımdır. Buna bax, o qədənə bura şeydir ki, qumluqdur. Qum fırtınasıdır ki, buna bax, bir 2 kilometr o üzəni görmək olmur. Yam-yaşıl görsən, hara baxırsan, yam-yaşıl ağaclar. Hər yer belədir, bir bura deyil. Buna bax, 2 kilometr o üzdə uje görmür. Bax, kameraya düşmür, özü binaları mən görürəm. Adam gözü ilə görür ki. Demək lazımdır o tərəfə indi gedə. 2 kilometr, 3 kilometr o üzəni uje kameraya düşmür. Adam gözü ilə də güclə görür. Görsən, fikir versən, ateşkək kimi camaat yolu keçir. Mən də bunlara baxdım, keçdim, maşın altında olub da qalacam. Hə, bu da Astanovka. Burada Dubayın qanunları konkret işləmir ha bu rayonda. Rayonun adı Dubai Investment Park Second. Bunun hələ first-ı da var. Yəni birinci, ikinci Dubai Investment Park. Hə, belə-belə işlər. Nə varim, biraz da gəlişimsə buraları göstərim. Xurma ağacına bax, maşallah olsun. Təpəsində yoxsa hərəsində bir 100 kilo xurma var. Xurmanın da cırı var, safı var. Papuqaylar da, o fikir versən, bax o deyir, papuqaylar görsən, bax, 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 papuqaylar görsən. Dəhşət çox papuqay var ha burada. Bu Dubayda papuqay hardandır qardaş, bu səhranın ortasında bilmirəm. Buna bax, bu deyir uçur təpəmin üstündə, bu deyir papuqaydır bu deyir. Azərbaycanda qarğı idi, sərçə idi, mazgi eləmişdi. Burada papuqaylardır, belə adama ləzzət eləyir, xoş görükür. Özü yoxdursa hərəsi göyərçindən də yekədilər. Bu nə, bu deyir göyərçin də uçur bu deyir. Hə, burada dəhşət çox göyərçin var, bu deyir pesoxdur buna bax. Hara baxsan pesox deyir, bezdirib köpək. Köpəyoğlu yalan deyən. Hə. Dəhşət çox papuqay var. Özdə elə qışqırışırlar, köpəyoğlu elə bir şəxsi qoxuyor. Bezdirirlər, gecələr yatmağa qoymurlar. Kaktus bitir, bu kaktus zat bitir. Özü burada mən, bu deyir papuqay uçdu, getdi, o deyir qondu ora. Dəhşət çox papuqay var ha. Xurma da ki, en qədər. Qopardıb yeyə bilsəm bundan nə zor olar. Mən girib buralarda biraz sürlənim avtobus gözləyənə qədər. Görüm buralar nədir, nə olan yerdir. Axırana buraxacaq, bırax, necə görürsən. Evet, cəmaata qoşulaq girək də. Saxlamasa yaxşıdır. Zəhbətən başa düşdün. Atöy bəyim. Burada bir şey yaxşıdır ki, mən yaşayan binanın da, ümumiyyətlə bu Dubaydakı bütün binaların həyətində bizdə maksimum uşaq yerlənçiləri zad quraşdırırlar. Burada uşaq yerlənçilərindən zaddan da əlavə. Burada hər binanın qarşısında baseyn var. Havayı. Böyük hərflərlə o nəzərə çatdırım. Havayı. Baseynlər var. İstədiyin vaxtı, istədiyin zaman, istəyirsən həftələrlə heç baseynlə çıxma ki. Gir orada yat ki baseyndə. Havayı gir kef elədir. Özü bir ara demək olar ki, gündəki gün işdən sonra gedirdim özü. Axır vaxtlar o qədər bezmişəm o ki, bu adam nə qədər baseynə girir. Gedirəm. Soğansadan zaddan bişirirəm. Basışdırıb yatıram. Ha, papuqaylar sən ölməsən bezdiriblər ha. Və qarğa da çoxdur. Qarğa özü də xurmaya vay verir. Dəhşət çox qarğa var. Xurma da dəyibdir. Özü buranın xurması mən hələ ömrümdə bu qədər dadlı xurma yeməmişəm ha. Oy sən nəzər və çatdırım. O qədər dadlı xurmalar olur bunların. Ağacdan dərib yersən, ondan sonra gedib alırsan. Dəhşət də bahadır. Mən çox vaxt ağacdan dərib yerəm əlim çatanda. Sonra bilmirəm bu nədirsə, bu xurmadan sonra, qutarandan sonra xurma ağacından beləsinə sarmaşıq kimi şey bitir bu ağacda. Nə olan şeydir, başım çıxmır. Nə xurma deyir, nə bir şey deyir, nədirsə. Gəldim harasa gənə girdim. Bizi bura bir axşamdan abırlı yerdir. Qəşəng dadlı xurmalar oldu, baseyn. Bayaq deyirdim ya. Girim kəllə vurum bir iki dəfə. Özü hər yerdə axrana var ha burada. Hər yer axrana, hər yer kamera. Xurmaları da fikir verirsənsə görürsünüz ha. Gedək axranadır, təmizləyən axrana. Halla gendir bu da. Deyir, neqr. Qapqara. Hi brother. How are you? Signature only. Ay Allah. Abi de beləsinə bir dənə jurnaldır. Bu qollayırsan, yalandan adı istəyirsən deyə. Nə yazım? Rizvan yazacağam. Rizvan. Bir dənə də qol çəkim yalandan. Hə, bu da adın həkk oldu Dubay dəftərinə Rizvan. Papuqaylara baxırsan, məsələn, vay verirlər. Hə, nəysə qardaş, girim baseyndir, bu deyir, havay baseyndir də. Girim biraz çimim, kayf tutun, çıxım, gedim evə. Göyərçinlər də çoxdur. Hə, oldu qardaş. Qarabağ Azərbaycandır. Dubay da Ərəbistandır.